Azərbaycanda itkin düşən alpinistlərin axtarışlarında yeni cihazlardan istifadə olunur. Bu, bütün dünyada məşhur olan Rekko cihazıdır. Cihazdan 800-dən çox xilas edici təşkilat istifadə edir. Qurğu itkin düşən şəxslərin yerinin aşkarlanmasında olduqca effektivdir. Rekko texnologiyası harmonik radardan istifadə edərək itkin düşənlərin yerini dəqiqliklə aşkarlamağa imkan verir. Şirkətin saytında yerləşdirilən məlumatda qeyd olunub ki, sistem əlavə vasitədir və xilas edicilərin axtarışlarını asanlaşdırır. Təcrübəyə əsasən, 100 metrə qədər ərazidə qarın altında qalan şəxslərin axtarışına azı 20 xilas edici cəlb olunur. Onlar minimum bir gün ərzində axtarış aparmalıdır. Rekko sistemi ilə bu cür axtarışları aparmaq üçün isə cəmi 10 dəqiqə vaxt lazımdır. Hazırda dünyanın bir çox ölkələrində bu cihazdan istifadə olunur. Xatırladaq ki, ötən il dekabrın 23-də Gilavar İdman Klubunun 3 üzvü, 1983-cü il təvəllüdlü Namin Bünyatov, 1990-cı il təvəllüdlü Babur Hüseynov və 1991-ci il təvəllüdlü Fərdə Cəbrayzadə Şahdağ Milli Parkı ərazisində yerləşən Tufandağ zirvəsi istiqamətində itkin düşüb. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvision TV.